Salam, hər vaxtınız xeyir olsun Nərmin. Həm sizi, həm də hazırda efirimizi izləyən tamaşaçılarımızı salamlayırıq. Sizin də qeyd etdiyiniz kimi Avropa Şurası 2022-2025-ci illər üzrə Azərbaycan üçün fəaliyyət planının təqdimat mərasimini hazırda keçirir və tədbirin başlamasına artıq bir neçə dəqiqə vaxt qalıb. Məlum olduğu kimi Azərbaycan 2001-ci ildən artıq Avropa Şurasının tam hüquqlu üzvüdür və elə həmin ildən başlayaraq təbii ki keçirilən bütün beynəlxalq tədbirlərin də Azərbaycan iştirakçısıdır. Onu qeyd edək ki bu təqdimat mərasimi başlanarkən təbii ki əlaqədar qurumların əməkdaşları burada iştirak edəcəklər və yüksək səviyyəli təbii ki nümayəndələr bu tədbirin iştirakçısı olacaqlar və bu fəaliyyət planına əsasən insan hüquqları qanununun əlliyi və digər vacib məqamlarla bağlı fikir mübadiləsi aparılacaq və Azərbaycanın 2022-2025-ci illər üzrə həyata keçirilən dövlət siyasətinin tərkib hissəsinə məhz bu məqamlar da daxil olacaq və təbii ki eyni zamanda növbəti illərdə monitoring qruplarının təşkili və bu sahədə görüləcək işlər birlikdə müzakirə olunacaq. Daha sonra isə təbii ki bu fəaliyyət planının daha dəqiq detalları ilə bağlı məlumat media nümayəndələrinə eyni zamanda ictimaiyyətə açıqlanacaq. Hələlik isə bizim çatdırmaq istədiyimiz qısa məlumatlar bunlar idi. Qeyd etdiyim kimi tədbirin başlamasına cəmi bir neçə dəqiqə vaxt qalıb və biz xəbərlərin növbəti buraxılışında daha ətraflı məlumat verəcəyik. Buyurun, söz yenidən sizdədir.